Salam. Ağcabədi Regional Mədəniyyət İdarəsi, Ağdam rayon, Gülücə kənd Uşaq Musiqi Məktəbinin fortepiano müəlliməsi Sariyeva Jale. Bugünkü onlayn dərsini Əhmədzadə Aytaçla. Aytaç, salam. Salam. Necəsən? Yaxşıyam, siz necəsiz? Nə olsun, sağ ol. Aytaç, dərsləri təkrarlamısan evdə? Bəli. Keçən onlayn dərs hansı əsərləri ifa etmişdik? Arif Məlikovun piyesini, Haydın'da sanatasını. Onda başlayalım sanatayla. Sanata ölçüsü neçə bilir? 2 vəyə. 2 vəyə hesablar. İşarəsi var? Bir işarəsi var, fa diyez. İşarəsi var, fa diyez. Yaxşı. Başlayalım çalaq. Thank you.